Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyayi vel mürselin vel akibetu lil muttaqin vel udvana illa zalimin. Rabbi şrahli sadri ve yessirli emri vehlu lugdeten min lisani yefkahu kavli. Emma ba'd, mühterem müslümanlar, ilk önce sizi selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra kardeş sual verir ki, bəs Assalamu aleykum ve rahmetullahi ve berekatuh. Yaşar kardeş, Allah subhanahu ve teala elimize bereket versin. Kardeş, size bir sualım var, işimden evvel kadar. Ben maşın kraskasıyam, kraskada işleyirəm, pastanada ximyalısın diye. Sizden nesiyet almak istedim, yani Oruç bu iş benim orucumu bozur, yoksa yok. Yani öyle bir kraska vururum, boğazımdan iki gün. Sadece özümde şüphe yaratırım. Yani baştan orucumu tutmuşam. Elhamdülillah. 5 yıldır ibadet ediyorum. Sadece özümde kardeş şüphe yaratırım. Bilmezsin, yani delikliyim. Çünkü bu iş benim orucumu bozur, yoksa bozmur. Yani sizden nasihat almak istedim kardeş, bu hakta bir malumat verirdiniz. Allah sizden razı olsun. Allah size bereket versin. İş yerimin, yani kraska vurduğum yerde havalama sistemi, onu da diyeyim, havalama sistemi öyle güçlü değil. Yani kraska 50% çıxır, 50% ilə bil ki, yani bədənimə gedir. O 5%, 10% maska, ağza bağlanan maska tutar. Yani sınaz da keçir. Yani onu özüm mən bilirəm. Ona görə də özümdə şübhə yaradıram. Yani bu haqda mənə bir məlumat verərdiniz, qardaş. Allah sizə razı olsun, Allah sizə bərəkət versin, qardaş. Assalamu aleykum və rahmatullahi və bərəkatuhu. Bax, belə bir sual verir qardaş. Ümumiyyətlə, bu məsələnin necə olduğunu bilmirəm. Lakin, yəni, o işi görəndə, yəni, rəng, maşınları rəngləyəndə, yəni, lazımdır ki, ağzı və hətta burunu da örtmək ki, o rəng vücuda daxil olmasın. Yəni, mən bilən, belə bir o respirator deyilən xüsusi cihazlar var, belə deyək. Hansı ki, o, yəni, o cür nə şəraitdə, hansı ki, nəfəs almaq üçün münasib olmayan məkanlarda, məqamlarda həmin o cihazı taxırsan və o bir növ insanın nəfəs almasına şərait yaradır, belə deyək. Ən azından, yəni, rəngi maşına vurarkən, indi onun müddəti mən bilən uzun çəkməz, yəni. Yəni, bir maşının rənglənməsinin müddəti nə qədər çəkər? Təxminən yarım saat, 40 dəqiqə, lap belə uzağı 1 saat, hə? Hətta bəlkə də tez. İndi mən bilmirəm bunun prosedurunu. Amma onu edərkən mən düşünürəm ki, o cihazlardan, o nəfəs təmin edən cihazlardan ki, indi mən onların hamısını da adını bilmirəm, bildiyimə görə daha belə mükəmməl, daha mükəmmələ yaxın indi müasir cihazlar da var ki, hətta nəfəs almağı, suni nəfəs almaq insana şey eləyir, necə deyə, təşkil eləyir. O cihazlardan taxıb istifadə etmək olar. Həm ağızı örtüb, həm də burunu. Ki, ağıza və buruna gedməsin o rəng. Bundan eləmək olar. Əlbəttə, əgər boğazdan keçirsə və daxil olursa daxilə, boğazdan aşağı inirsə, əlbəttə ki, o orucu pozur, artıq yəni, pozulmuş sayılır oruc. Lakin yenə də deyirəm ki, müasir cihazlar var, yəni hər halda siz daha yaxşı bilərsiniz.
onlardan tapıb, alıb, nə bilim, və s. istifadə edə bilərsiniz. Məncə, bu daha münasibdir. Yəni, Allah bilir, Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh.